İşğaldan azad edilmiş ərazilərə səfəri davam edən 50-yə yaxın səyyah bugün Araz'ın o tayı ilə bu tayını birləşdirən Xudafərin körpüsü ilə tanış olublar. Qonaqlara Azərbaycanın qədim memarlıq abidəsi sayılan Xudafərin körpüsünün tarixi barədə məlumat verildi. Burada gedən tikinti işləri həqiqətən də çox ümid vericidir. Bu ərazinin gələcəyi parlaq olacaq və həyata qayıdacaq. Və sözsüz ki, bir neçə ildən sonra bura qayıdıb nəticələri görmək çox maraqlı olacaq. Sonra Horadizə gələn səyyahlar Anamanın mina təmizləmə əməliyyatları ilə tanış oldular. Onlara işğal dövründə erməni Ermənilər tərəfindən minalarla çirkləndirilən ərazilər barədə məlumat verildi. Mən dünyanın hər bir ölkəsində olmuşam, xüsusilə də mina problemi olan ölkələrdə, misal üçün Bosniya, Kamboca və Kosova. Və məni burada təəccübləndirən fakt o oldu ki, burada Avropanın qeyd hökumət təşkilatları yoxdur, BMT-dən dəstək yoxdur. Buranı təmizləmək 20-30 ilə yaxın vaxt aparacaq, ona görə də beynəlxalq dəstək zəruridir. Buranı təmizləmək həqiqətən də çox çətindir və ermənilərin sizə mina xəritələrini verməməsi bu prosesi daha da çətinləşdirir. Eyni zamanda beynəlxalq cəmiyyətin bu ərazilərin minadan təmizlənmə prosesinə qatılması vacibdir. Bu qədər ərazinin minalanmasını və yararsız hala gətirilməsini görmək həqiqətən də üzücüdür. Ümid edirəm ki, ərazilər tezliklə minalardan təmizlənəcək və insanlar bura qayıdıb öz həyatlarını davam etdirəcəklər. Məşhur səyyah və Nomad Mania Beynəlxalq Səyahətçilər Klubunun rəhbəri Harry Mitsidis'in başçılıq etdiyi qrupa dünyanın 26 ölkəsindən, o cümlədən Türkiyə, Amerika Birləşmiş Ştatları, Kanada, İsveçrə, Böyük Britaniya, Danimarka, Almanya, Finlandiya, Macaristandan olan səyyahlar daxildir. 3 gündür Qarabağ bölgəsini geziyoruz. Biz Türkler olarak önce onu söyleyeyim. Biz çok memnunuz bu olaydan. Çünkü biliyorsunuz bağlarımız Azerbaycan'la. Şu anda gördüğüm ve Azerbaycan ordusunun başarısı, inan bizi o kadar memnun ediyor ki inanamazsınız. Yani ağlayacağımız geliyor. Bu beynəlxalq səyyahların Azərbaycanın işğaldan azad olunan ərazilərinə 9-cu səfəridir. 3 günlük səfər çərçivəsində qonaqlar Ermənistanın törətdiyi vandalizm aktlarını və eyni zamanda Azərbaycanın işğaldan azad olunduqdan sonra məhz bu ərazilərdə apardığı yenidən qurma bərpa işləri ilə tanış oldular. Nuray Mustafa, Mirəziz Mirəlioğlu, ASTV Xəbər.